Hangi uşaq sizin uşağınızdı? Uşaq sizin uşağınızdı? Yox, bacıdan uşağınızdı. Uşaqla davranışınız normal deyil, kameraya çekmişim bayağı da. Yaxşı eləmiş. Uşaqla sizin davranış tərziniz normal deyildir. Yaxşı ki, yəni qası deyiləm, hə? Nəyisiz uşağın? Dedim nə, padurqası, Allahın padurqası. Kim verir, uşağın anası verir sizə? Uşaq nə ağlayıb? Niyə ağlamışsan, qızım? Dinə, niyə ağlamışsan? Mən buradan izləyirdim. Niyə duyur, vurur səni? Nə? Uşağın valideyni haradadır? Vurmuşam. Bəli. Vurmuşam sən, soruş bir də soruş. Uşaqla necə danışdıq? Deyirəm, prosta soruş ki, vurmuşam. Uşaqla necə danışıq tərzinizə səhərdən fikir verirəm. Mən sadəcə laqeyd yanaşa bilmədim, gəldim, çəkiliş eləyirəm. Uşağın valideyni deyilsən. Mən gördüm. Vurmuşam sən. Mən gördüm. Dedik yanında. Mən gördüm. Mən belə danışıram. Sən məndən belə danışa bilməzsən. Sən məndən belə danışan məsən. Zəng elə yüz kiyə, xəstəsən yəsən. Mən səni vurmuşam. Mən səni vurmuşam. Bəli, mən gördüm. Xala deyir vurmuşam. Mən gördüm, mən gördüm. Hə? Mən gördüm. Mən gördüm. Mən gördüm. Uşağını, salam eləyikim, zəhmət olmasa Nüşabə Musayeva, mənim şikayətimi nəzərə alın, xahiş edirəm. Narınc marketdəyəm. Bir qadının körpə uşaqla danışıq tərzi normal olmadığı üçün mən sizə müraciət eləmişəm. Uşaq öz uşağı deyil, rəfiqəsinin uşağıdır. Özü dayanı gedə deyildi. Normal davranış tərzi göstərmiş uşağı. Xahiş edirəm, Narınc marketə yaxınlaşsınlar da. Köməkdirsən mənə? Xırdalanda quşçuluq massivində. Yəni, siz çansları gedəcəksən sən? Uşağı döyür, uşağa zor tətbiq eləyir, uşağı hədəliyir. Eşidirsən, mənə şər atma. Mən heç vaxt eşitməyə qaldırmamışam, qaldım uşağa. Qızım, mənə bax. Allahından qorxdun. Nüşabə Musayeva, səhərdən uşağı döyə-döyə gətirib, zor tətbiq edərək, mən gözümlə gördüm, ona görə sizə müraciət edirəm. Uşağı səhərdən tətbiq gətirib, nə yəmişəm? Xanımın öz psixoloji bax, eşidirsən mənə. Zəhmət olmasa. Uyuşturucu kullanan bir şəxs kimi görsənir, yəni özünüzdə baxsaq görəcəksiniz. Xala ilə gedərsən.